vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı gözlənilir. Havanın temperaturu gecə 8-11, gündüz 15-19 dərəcə isti olacaq. Naxçıvan Muxtar Respublikasında ara bir yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 1-6, gündüz 14-19 dərəcə isti olacaq. Yuxarı Qarabağ bölgəsində fasilələrlə yağıntılı olacağı gözlənilir. Havanın temperaturu gecə 1-4, gündüz 11-16 dərəcə isti olacaq. Qərb bölgəsində bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 4-9, gündüz 15-19 dərəcə isti olacaq. Şimal qərb bölgəsində ara bir yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 2-7, gündüz 13-18 dərəcə isti olacaq. Şimal bölgəsində ayrı-ayrı yerlərdə yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 2-7, gündüz 13-18 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında da ara bir yağış yağacağı gözlənilir. Temperatur gecə 5-10, gündüz 15-20 dərəcə isti olacaq. Cənub bölgəmizdə bəzi yerlərdə yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 5-10, gündüz 15-20 dərəcə isti olacaq. Qərbi Azərbaycanda bəzi yerlərdə yağış yağacağı gözlənilir. Temperatur gecə 6-8, gündüz 11-13 dərəcə isti olacaq. Belə siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.